Salam əziz dəyərli izləyicilərimiz. Bugünkü avtomobilimiz Changan Unica IDD plug-in hibrid. Batareyası alqı-satqı məqsədi ilə yoxlanılır avtomobildə. Gördüyünüz kimi batareyalar ideal vəziyyətdədir. Bütün yeykalarda. Gördüyünüz kimi o sabit cəryan 335 voltdur. Temperatur 8 norm, 10 maksimum idealdır. Müqavimət deməli 24 10 minimum, 26 10 maksimum. Elektromobil avtomobillərini, plug-in hibrid avtomobillərini və hibrid avtomobillərini və yumşaq hibrid avtomobillərini, mild hibrid avtomobillərinin tam dəqiq, yüksək keyfiyyətli diaqnostikasını istəyirsinizsə, müraciət edə bilərsiniz. Videonun sonunda kommentariyalarda telefon nömrələrimi qeyd edəcəm. Zəng və WhatsApp vasitəsilə müraciət edə bilərsiniz.